kadrlar uzun müddət bundan əvvəl sosial şəbəkələrdə də yayılmışdı. Saxta erməni tarixi istehsal edən emalatxananı Azərbaycan ordusu Kəlbəcərdə aşkar etmişdi. Taş üzərində qədim ornament və xaç yonan erməni ustalar ona qədim görünüş verərək sirkədə saxlayıb oksidləşdiriblər. Taşları torpağa bastıran işğalçı ölkənin sakinləri bir müddətdən sonra güya erməni tarixini əks etdirən saxta nümunələr üzə çıxarıblar. Bu yaxınlarda ermənilər Azərbaycan ərazisindən çıxarılarkən Qarabağdakı Alban kilsəsini də talan ediblər. Kadrlardan da görünür ki, kilsiyə aid olan elementləri söküb özləriyle aparırlar. Ermənilərin azıq mağarasında qanunsuz olaraq arxeoloji qazıntı aparması da onların vandal hərəkətlərinin göstəricisidir. Beynəlxalq arxeologları cəlb etməklə mağarada aşkar olunan qədim insan sümüklərini Ermənistan və Qərb ölkələrinin muzeylərinə göndəriblər. Ermənilər elə birinci bundan başlayıblar ki, icazəsiz şəkildə azıq mağarasında çox sayda qazıntılar aparıblar. Xarici hətta dövlətləri dəvət etməklə bura və oranın bir çox sərvətlərini talayıblar. Yəni oradan tapılan qazıntıları talayıblar. Bundan başqa dünyada misli görünməmiş Hitler faşizminin törətdiklərini də geridə qoymuş bir vandalizmdir. Bütün bu faktlar erməni vandalizminin göstəricisidir. Özlərinə saxta tarix yaradan işğalçı ölkə Qarabağda 2645 tarixi, 1814 memarlıq, 747 arxeoloji abidələri tamamilə dağıdıblar. Qarabağ bölgəsində çox sayda tarixi memarlıq abidələrini demək ciddi zərər veriblər. Hətta bəziləri tamamilə məhv edilibdir. Bəzilərin hansın ki özünküləşdirmək, erməniləşdirmək istəyirlər. Biz bilirik ki, Azərbaycanın Qarabağ bölgəsi əsasən də Yuxarı Qarabağ, Laçın, Kəlbəcər, Zəngilan, Qubadlı, Alban məbədləri ilə, Alban monastırları ilə zəngindir. Bax bu abidələrin əksəriyyətini erməniləşdirməyə çalışıblar. Güya ki bunlar erməni məbədləridir. Yəni belə saxtakarlığa əl atırlar və onlar hansıları ki özünküləşdirə bilmirlər, yəni erməniləşdirə bilmirlər, bu abidələri məhv etməklə məşğuldular. Statistik məlumata görə işğal olunmuş ərazilərdə 40 mindən çox eksponata malik olan 22 muzey qalıb. Azərbaycanın tarixi və mədəniyyəti ilə bağlı qiymətli əşyalar, rəsm və heykəltaraşlıq əsərləri, qədim tarixi xalçalar və digər qiymətli eksponatlar talan edilib. Kəlbəcər Tarix Diyarşünaslıq Muzeyində 30 mindən çox tarixi əhəmiyyətli əşyalar, Zəngilan Tarix Diyarşünaslıq Muzeyində 6000-ə yaxın eksponat məhv edilib. 5000-dən çox nadir eksponatın saxlandığı Qubadlı Tarix Diyarşünaslıq Muzeyi isə tamamilə talan olunub. Erməni vandalları nə qədər dağıtsa da bu muzeylərin, yəni tarixi abidələrin hamısı vaxtilə siyahıya alınıb, hamısı haqqında kitablar yazılıbdır, tədqiqatlar aparılıb. Bunlar hamısı həm arxiv sənədlərində yaşayır, həm bəzi kitablarımızda yaşayır. Məsələn, biz Tarix İnstitutu böyük sayda illüstrasiyalı neçə dənə müsabiqənin qalibi olmuş 2005-ci ildə, demək Yaqub Mahmudovun rəhbərliyi, akademik Yaqub Məmin rəhbərliyi ilə Qarabağ Real Tarix Faklar Sənətlər kitabını nəşr etdirib ki, orada çox sayda illüstrasiyalar var, həm o abidələrin ilkin variantı var, həm onların tutaq ki, güllələnmiş, zədələnmiş variantları var ki, bunların əksəriyyətinin bizdə sənədləri var. Bəzilərinin fotokopiyaları, fotosurətləri saxlanılır ki, bunları demək ki, onlar ki, elələri var, bərpa etmək mümkündür, lakin elələri var ki, qeyri-mümkündür. Yəni, bunlar yenidən qurub yaratmaq. Bunlar məhv edilib, aparılıbdır. Mümkün deyil yəni. Ermənilər həm də dahi Üzeyir Hacıbəyov, Bülbül, Xan qızı Natavanın heykəllərini Şuşadan Ermənistana aparmışdılar. Bu abidələr vəhşicəsinə güllələnərək zədələnmişdi. Çətinliklə Bakıya gətirilməsi mümkün olan abidələr indi İncəsənət Muzeyində qorunub saxlanılır. Ermənilərin taladığı Qarabağdakı abidələrin yenidən bərpa olunması ilə bağlı işlərə başlanılıb.